Aparıcı Xoşqədəm Hidayət qızının adından dələduzluq etməkdə təqsirli bilinərək 7 il həbs cəzası verilmiş telekanal əməkdaşı Ayxan Məmmədlinin şikayətinə baxılıb. Bakı Apellyasiya Məhkəməsində keçirilən iclasda birinci instansiya məhkəməsinin hökmü dəyişdirilib. Habil Məmmədovun sədirlik etdiyi hakimlər heyəti belə qənaətə gəlib ki, iş üzrə dəymiş ziyanın bir hissəsinin ödənilməsi yumşaldıcı hal hesab olunmalıdır. Bu əsasla Ayxan Məmmədlinin həbs müddəti 1 il azaldılıb. Qeyd edək ki, təqsirləndirilən şəxs Xəzər TV-də müxtəlif vəzifələrdə işləyib. Ayxan Məmmədli zərər çəkmişlərə Xoşqədəm Hidayət qızının verilişinə çıxaracağı, sosial evlərdən mənzil almağa kömək etmək, həbsdən adam çıxarmaq, televiziya kanallarının təsərrüfat şöbəsində işə düzətmək kimi yalan vədlər verərək dələduzluq edib. O, bütün işlərdə Xoşqədəm Hidayət qızının ona kömək edəcəyini bildirib. Cinayət işi üzrə Xoşqədəm Hidayət qızı istintaqda ifadə verib, adından deyilənləri təkzib edib. Məlum olub ki, təqsirləndirilən şəxs mərc oyunlarında külli miqdarda pul udub. Vəziyyətdən çıxmaq üçün bu yola əl atıb. Ayxan Məmmədli ümumilikdə 11 nəfərin 480 min manat pulunu dələduzluq yolu ilə ələ keçirməkdə ittiham olunub. O, Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə külli miqdarda dələduzluqda təqsirli bilinərək 7 il azadlıqdan məhrum edilib.